o jack var ya bizdə, o Suraxanadakı jack var ha. Prosto mən oraya gedə bilmirəm, anamı qoyub gedə bilmirəm. Mən gedərim oraya, əlimdən bir dənə xətə zad çıxar. Asiyadır. Bu adam burada 87 il yaşayır, ben burada 51 il yaşayıram. Ya bak, ölürük vallahi özüm ömrüden yanık. Hiç olmasa monitörler. Adam damlar, bir sence ölür, bir yaşlı adam değil, inlemişti, içinde kalmış. Heç nə yoxdur. Qardaşa götürmüsüz. Arada bir ha yaxşı insanlar biraz yemək zad götürürlər. Amma nə olsun ki, bunun pul, bunun lazım, bunun 2 dənə operasiyası var qardaş. Bunun mənim pulum yoxdur. Nömrə 055 507 66 87. Əminov Canbulat. Gözlərini düzəltmək lazımdır. Əl ayağı ağrıyır. Kömək eləyə bilmirəm heç nə. Bunu qoyub gedib işləyə bilmirəm. Özümə bir dən bura bax. Bir dən bura. Ona bax. O dam vəbşə yoxdur. O bu daş oradan düşür. Ağa nə bilim qardaş, ölürük biz burada. Şey işləyə bilmirəm. Mən gedib bunu qoyub işləyə bilmirəm heç yerdə qardaş. Mən bunu texnici qoyum gəlmişdim. Bu yıxılar zad elə ikinci mərtəbədir. Bizi kömək eləyin də bir. Hə, o jack var ya bizdə, o Suraxanadakı jack var ha. Prosto mən oraya gedə bilmirəm. Anamı qoyub gedə bilmirəm. Mən gedərim oraya. Əlimdən bir dənə xətə zad çıxar. Bizi kömək eləyin də. Da bu işi görməyik də biz. Qardaş, bura bax. Bu nədir mənim içinə? Bax, buna bax qardaş. Buna bak, tihonka. Никогда ремонту не было, никогда. Ha, bir daha hamam, mevah kadar. Bu yolumuzu bu dibla olmaz ha çıkmağa. Ben bunu hamama aparmalıyım. Haftada bir defa, iki defa bunu hamama, bizde hamam yoktu. Ya hamam bir daha kömeliyorum da bize bir daha düzeldeydi ha. Kardeş, ben bir daha bunu, bak bunu 87 yaşı var, ben bunu hara aparım indi. Ya oğlu sebesleri. Aparırım bunu hamama, bir daha kömeyi nasıl Əliyim də qardaşlar. Kimsə JK deyə Suraxanaya JK deyirəm, yalvarıram ona bir dənə damımızı düzəldin də. Bir dənə heç olmasa dammasa da yaşlılar bax nəmişdi içində qalır. Ölürük. Ölürük də. Mən burada daha bir səncə kaçıqar, nə bilim şey, nə deyə betonçu, kaçıqar, damçı, hər bir şey mən. Ölürük yə burada. Bu vannada ha, istəyirəm suyu zalıb burada çimizdirirəm. Vay vay vay. Zonda elə bir şərait yoxdur. Zonda hamam var. Bizdə yox da hamam. Mən bir dənə bunu apara bilmirəm bir dənə. Parası bir dənə şey eləyim. 5 manat, 10 manat pul tuturam. Bu da yeməyə zada bir dənə bu ac qalmaz.